Prezidentimiz mənə 2014'te lifan maşını verir. Mən çox sağ ol deyirəm ona. Ancaq həmin lifan maşını həmin tikilimin yanında 1 litr benzin töküb üstünə, özüm də lifanın böründə, özümü dod deyəcəm, o lifanı dod deyəcəm. Bərdə rayon Soğan Verdilər kəndində yaşayan 1-ci Qarabağ müharibəsi qazisi Elçin Abbasov bildirir ki, sözü gedən rayonda yaşı obyekti tikmək üçün torpaq sahəsi istəyib. Bərdə rayon icra hakimiyyət tərəfindən torpaq sahəsi ilə təmin edilib və tikintiyə başlamaq üçün kredit götürüb. Lakin Talih Yaşar sahib Cəfərov qardaşları ona mani olub. Vətəndaş iddia edir ki, Cəfərovlar ona prezident aparatında çalışan Qiyas adlı qohumları olduğunu bildirib və tikintiyə icazə verməyəcəklərini deyiblər. Təfərrüatlar video reportajda. Eyni ünvanda yaşayan Abbasov Nizami Sadayoğlu adından müraciət edirəm. Çünki Abbasov Nizami Sadayoğlu da mənim qardaşımdır. O da Qarabağ 50'dir. Bir yerdə vuruşmuşuq, bir yerdə sağlamlığımızı itirmişik. Miniyə düşərək 50 olmuşuq. 94-cü ildə biz vuruşaraq, miniyə düşərək 50 olmuşuq. Sağlamlığımızı itirmişik. Mənim müraciətim buradan ölkə başçısınadır, İlham Əliyevədir. Bir də vitsiya prezidentədir. Mənim müraciətim ondan ibarətdir ki, mən rayon rəhbərliyinə müraciət edərək, mənim dolanışığım üçün bir dənə xırda bir yer istədim ki, mənə verilsin, mən orada bir xırda bir balaca mağazin düzəldim, ailəmi, uşağımı dolandırım, çünki pensiyamdan dolana bilmirəm. Rayon rəhbərliyi də sağ olsun, mənə köməklik məqsədi ilə qazi olduğumuzu nəzərə aldı, bizə kəndin qırağında yer göstərdi. Lakin mən başlamışam oranı tikməyə. Kətdən Cəfərov Talih Qurbanoğlu, qardaşı Cəfərov Yaşar Qurbanoğlu, Cəfərov sahib Qurbanoğlu. Bunlar heç bizim cənab başçını da saymadılar. Bunlar imkan vermirlər mən gedəm yerimi tikdirəm. Hətta yerimi tikdirmişəm, 10 min manat kredit götürmüşəm. Onu 9500-ün xərcləmişəm bir dəqiqə daşa quma. İndi başçı mənə göstəriş verdi ki, tikilini dayandır. Bunlar başçını da saymayaraq, bunlar gedib çıxıblar. Bunların bir qohumları var, deyir ki, bizim qohumumuzdur. Qiyas adlı, Qiyas müəllim regional kuratordur, prezident aparatının nümayəndəsidir. Deyir, Qiyas müəllim bizim qohumumuzdur, bizim arxamızda Qiyas müəllim durur, biz imkan verməyəcəyik, Elçin həmin obyekti tikdirək. İndi bunlar Qiyas müəllimə arxalanır, mən də ölkə batısına arxalanıram. Ölkə batısı günlərim dursun. Qarabağ əllərinin arxasında. Həmişə də biz onun qayğısını hiss eləmişik. İndi bir gün də ölkə batısının qayğısını hiss eləyək ki, o durub Qarabağ əllərinin arxasında. Mənim tək oğlan evladım olan Abbasov Saday bir dəqiqə hal-hazırda Şuşa şəhərində xidmət edir. 7 ayın əsgəridir. Qardaşımın tək oğlan evladı olan Abbasov Hafiz 2-ci Qarabağ müharibəsinin qazisidir. Əmim oğlu şəhid olubdur. Bizim nəsillikcə biz vətən yolunda canımızı qoymuşuq. Bir dəqiqə də hazırıq ki, prezidentimiz bir göstəriş versə, vuruşmağa hazırıq. Nə üçün vuruşmuşuq? Mənə Batçının özü köməkliyi elədi. Mən Batçıdan çox razıyam. Kənd icra nümayəndəsi, yəni haqlı olaraq mənə kömək elədilər. Sadəcə, bunlar arxalanıbdır prezident aparatında. Deyir ki, bizim qohumumuzdur, kuratordur region üzrə, Qiyas müəllim. Bunlar Qiyas müəllimə arxalanır. İndi araşdırın görək, bunlar haqlı Qiyas müəllimə arxalanır, yoxsa haqsız arxalanır. Bunların Qiyas müəllim kimi qohumu varsa, bizim də Allahımız var, prezidentimiz var, vitsiya prezidentimiz var. Biz də onları arxalanırıq. Xahiş edirəm, bu iş obyektiv araşdırılsın, yoxsa əks halda. Prezidentimiz mənə 2014'te lifan maşını verir. Mən çox sağ ol deyirəm ona. Ancaq həmin lifan maşını, həmin tikilimin yanında 1 litr benzin töküb üstünə, özüm də lifanın böründə, özümü dod deyəcəm, o lifanı dod deyəcəm. Gəlsin ondan sonra. Cavab versin aidiyyət orqanlar, görüm haqsızlığı kim eləyib. Ondan sonra görüm Qiyas müəllim niyə durur onların dalında. Mən Qiyas müəllimin düşməniyəm. Mən Qiyas müəllimin vətəndaşıyam, mən Qiyas müəllim uğrunda, xalq uğrunda, vətən uğrunda döyüşmüşəm.